Əuuzu billahi minəşşeytanir rəcim. Bismillahir rahmanir rahim. Bir zaman biz mələklərə Adəmə e səcdə edin dedikdə de, İblisdən başqa hamısı səcdə etdi. O imtina edib təkəbbür göstərdi və kafir oldu. O ruhda iki qoşun qarşılaşdığı gün içərimizdən üz döndərənləri şeytan qazandıqları bəzi günahlar üzündən səhv etməyə vadar etdi. Allah artıq onları bağışladı. Həqiqətən Allah bağışlayandır, əlimdir. O şeytan sadəcə sizi öz dostları ilə qorxudur. Müminsinizsə onlardan qorxmayın məndən qorxun Və o kəsləri ki öz mallarını insanlara göstərmək məqsədi ilə xərcləyir Allaha və axirət gününə inanmırlar Kimin yoldaşı şeytandırsa necə də pis yoldaşdır o Sənə nazil edilənə və səndən əvvəl nazil edilənlərə iman gətirdiklərini iddia edənləri görmədinmi? Onlar mühakimə olunmaları üçün tağuta müraciət etmək istəyirlər. Albuca olaraq tağuta inanmamaq əmr olunmuşdur. Şeytan isə onları dərin bir azğınlığa salmaq istəyir. Müminlər Allah yolunda, kəfirlər isə tağut yolunda vuruşurlar. Elə isə şeytanın dostları ilə vuruşun. Şübhəsiz ki, şeytanın hiyləsi zəifdir. Şübhəsiz ki, Allah ona şərik qoşmağı bağışlamayacaq. Bundan başqa olan daha kiçik günahları isə istədiyi kimsiyə bağışlayacaqdır. Allah'a şərik qoşan şəxs əlbəttə ki dərin bir azğınlığa düşmüşdür. Mən onları mütləq doğru yoldan azdıracağ və xulyalara salacağam. Onlara malqaranın qulaqlarını kəsməyi buyuracaq və Allahın yaratdıqlarına dəyişiklik verməyi əmr edəcəyəm. Allahı qoyub şeytanı özünə himayedar tutan şəxs açıq-aşkar ziyanal vurmuşdur. Şeytan onlara vədlər verir və onları xüyallara salır. Lakin şeytanın onlara verdiyi vədlər aldatmaqdan başqa bir şey deyildir. Allah kitabda sizə nazil etmişdir ki, Allahın ayələrinin inkar edildiyini Və onlara istehza olunduğunu eşitdiyiniz zaman günahkarlar başqa bir söhbətə keçməyincə onlarla bir yerdə oturmayın. Yoxsa siz də onların tayı olarsınız. Şübhəsiz ki, Allah bütün münafıqləri və kəfirləri cəhənnəmə toplayacaqdır. Həqiqətən münafiqlər odun ən aşağı təbəqəsində olacaqlar və sən onlara heç bir köməkçi tapa bilməzsən. Ey iman gətirənlər. Şübhəsiz ki, sərxoş edici içki də, qumar da, tapınmaq məqsədi ilə dik qoyulmuş daşlar da, fal oxları da Şeytan əməlindən olan murdar şeylədir. Bunlardan çəkinin ki, bəlkə nicat tapasınız. Həqiqətən şeytan sərxoş edici içki və qumar vasitəsi ilə sizin aranıza ədavət və kin salmaq, sizi Allahı yad etməkdən və namazdan ayırmaq istəyir. Siz buna son qoyacaqsınızmı? Yer üzümdə gezən heyvanların və göydə uçan iki qanadlı quşların hamısı sizin kimi ümmətlərdir. Biz kitabda heç bir şeyi nəzərdən qaçırmadıq. Sonra onlar Rəbbinin huzuruna toplanılacaqlar. Nə üçün əzabımız onlara gəldiyi zaman boyun əymədilər? onların qəlbləri sərtləşdi şeytan da onlara etdikləri əməlləri gözəlləştdirdi ayələrimizi lağlağıya qoyanları gördüyün zaman onlar başqa söhbətə keçənə qədər onlardan üç çevir əgər şeytan bunu sənə unutdursa xatırladıqdan sonra Zalim tayfələrlə birgə oturma. Allah dedi: Mən sənə əmr etdikdə sənə səcdə etməyə nə mane oldu? İblis dedi: Mən ondan daha üstünəm. Çünki sən məni oddan, onu isə palçıqdan yaratmısan. Şeytan onların bir-birindən gizli qalan ayıb yerlərini özlərinə göstərmək üçün Onlara pıçıldayıb dedi: "Rəbbiniz sizə bu ağacı yalnız ona görə qadağan etmişdir ki, siz mələk və ya cənnətdə əbədi qalanlardan olmayasınız." Üstəlik onlara, "Şübhəsiz ki, mən sizin nəsihətçilərinizdənəm." deyə and içdi. "Ey adam oğulları, şeytan əjdadınızın ayıb yerlərini özlərinə göstərmək məqsədi ilə aldadaraq libaslarını soyundurub cənnətdən çıxartdığı kimi sizi də aldatmasın. Şübhəsiz ki, o və onun nəsli sizləri sizin onları görə bilmədiyiniz yerlərdən görürlər. Həqiqətən biz şeytanları iman gətirməyənlərin dostları etdik. Onlara ayələrimizi verdiyimiz kimsənin əhvalatını oxu. O ayələrdən kənara çıxdı. Şeytanın təqibinə məruz qaldı. Axırda da azanlardan oldu. Əgər şeytandan sənə bir vəsfəsə gəlsə, Allaha sığın Şübhəsiz ki, o eşidəndir, biləndir. Allahdan qorxanlara şeytandan bir vəsvəsə toxunduğu zaman Allahı xatırlıyar və dərhal gerçəyi görəllər. O zaman Allah öz tərəfindən bir təsəllüq olsun deyə sizə yüngül bir mürğü göndərmiş, göydən sizin üzərinizə yağmur endirmişdi ki, Onunla sizi təmizləsin. Şeytanın vəsfəsəsini sizdən uzaq etsin. Qalbinizi möhkəmləndirsin və onunla qədəmlərinizi sabit etsin. O zaman şeytan onların əməllərini özlərinə gözəl göstərib bu gün insanlardan heç kəs sizə qalib gələ bilməz. Axı mən sizə yardım edən bir qonşuyam demişdi. İki dəstə bir-birini gördükdə isə geri çəkilib, mən sizdən uzaqam. Mən sizin görmediklərinizi görürəm. Mən Allahdan qorxuram, çünki Allah şiddətli cəza verəndir demişdi. O dedi: Oğlum, uyğunu qardaşlarına danışma. Yoxsa sənə hiylə quralar. Həqiqətən şeytan insanın açıq-aydın düşmənidir. Yusuf onlardan qurtulacağını yəqin etdiyi kimsəyə dedi: "Ağanın yanında məni yada sal." Lakin şeytan ona Yusufu ağasının yadına salmağı unutdurdu və o zindanda bir neçə ildə qaldı. O ata-anasını taxtın üstündə əyləşdirdi. Onlar hamısı onun qarşısında səcdə etdilər. O dedi: "Atacam. Bu çoxdanki yoxumun yozumudur. Rəbbim onu gerçəkləşdirdi. O mənə lütf etdi. O məni zindandan çıxartdı və şeytan mənimlə qardaşlarımın arasına ədadət saldıqdan sonra sizi səhradan yanıma gətirdi. Şübhəsiz ki, Rəbbim istədiyinə qarşı lütfkardır." Həqiqətən o biləndir, müdrikdir. İş bitdikdə şeytan deyəcək. Həqiqətən də Allah sizə gerçək vəd vermişdi. Mən də sizə vəd vermişdim. Lakin vədimə xilaf çıxdım. Mənim sizin üstünüzdə heç bir hökmranlığım yox idi. Mən sizi azğınlığa dəvət etdim. Siz də dəvətimi qəbul etdiniz. Buna görə də məni yox, özünüzü qınayın. Nə mən sizin köməyinizə çata bilərəm, nə də siz mənim köməyimə çata bilərsiniz. Heç şübhəsiz ki, mən əvvəllər də sizin məni Allah'a şərik qoşmağınızı rədd etmişdim. Həqiqətən, zalımlar üçün ağrılı acılı bir əzab hazırlanmışdır. Yalnız İblisdən başqa O səcdə edənlər arasında olmaqdan imtina etdi. Allah dedi: "Ey İblis, nə üçün sən səcdə edənlər arasında değilsən?" İblis dedi: "Sənin başqa şəkildə düşmüş qara palçıqdan toxumduqda saxsı kimi səx çıxaran quru gildən yaratdığın insana səcdə etmək mənə yaraşmaz." Allah dedi: Oradan çıx. Artıq sən qovuldun. Haqq-qəhsab gününə qədər sənə lənət olacaqdır. İblis dedi: "Ey Rəbbim, onların dirildiləcəkləri günə qədər mənə mühllət ver." Allah dedi: "Sən mühllət verilənlərdənsən. Ancaq məlum vaxtın gününə qədər." İblis dedi: "Ey Rəbbim, Sən məni yoldan çıxartdığına görə mən də yer üzündə onlara pis işləri gözəl göstərib onların hamısını azdıracağam. Yalnız sənin şəkilmiş ixtılaslı qullarından başqa. Allahı and olsun ki səndən əvvəl də ümmətlərə elçilər göndərmişdik. Şeytan isə o kafir ümmətlərin əməllərini özlərinə gözəl göstərmişdi. Şeytan bu gün də onların dostudur. Onlar üçün ağrılı acılı bir əzab vardır. Quran oxuduqda qovulmuş şeytandan Allah'a sığın. Həqiqətən israfçılar şeytanların qardaşlarıdır. Şeytan isə Rəbbünə qarşıdan kordur. Qullarıma de ki: ən gözəl sözləri danışsınlar çünki şeytan onların arasına ədavət sala bilər həqiqətən şeytan insanın açıq aydın düşmənidir bir zaman mələklərə adəmə səcdə edin demişdik iblisdən başqa hamısı səcdə etdi o dedi mən sənin palçıqdan yaratdığına mı səcdə edəcəyəm Onlardan gücün çatdığı kimsələri səsinlə günaha təhrik et. Atlı və piyadanı onların üstünə yerit. Mallarına və övladlarına şərik ol. Onlara vədlər ver. Şübhəsiz ki, şeytan onlara ancaq yalan vədlər verər. Bir zaman biz mələklərə "Adəmə səcdə edin" demişdik. İblisdən başqa hamısı səcdə etdi. İblis cinlərdən idi. O, Rəbbinin əmrinə boyun əymədi. Onlar sizin düşməniniz olduğu halda, siz məni qoyub onu və onun nəslini özünüzə dost mu tutursuz? Zalimlər üçün bu necə də yarıtmaz mübadilədir. Xidmətçi dedi: Qayanın yanında gizləndiyimiz vaxt yadına gəlirmi? O zaman mən balığı unutdum. Doğrusu onu xatırlamağı mənə yalnız şeytan unutdurdu. Balıq dirilib qəribə bir şəkildə dənizdə yol tutub getmişdir. Atacan. Şeytana ibadət etmə. Həqiqətən şeytan mərhəmətli Allah'a çox asi oldu. Atacan, qorxuram ki, mərhəmətli Allahdan sənə bir əzab toxunsun və beləcə şeytana yoldaş olasan. Bir zaman mələklərə Adəmə səcdə edin demişdik. İblisdən başqa hamısı səcdə etdi. O, səcdədən imtina etdi. Şeytan ona vəsfəsə edib dedi: "Ey Adəm, Sənə əbədiyyət ağacını və tükənməyəcək bir mülkü göstərimmi? Biz səndən əvvəl elə bir elçi, elə bir peyğəmbər göndərməmişik ki, o ayələrimizi oxumaq istədikdə şeytan onun oxuduğuna gizlicə vəsfəsə verməsin. Lakin Allah şeytanın gizlicə təlqin etdiyini yoxa çıxarar. Sonra da Allah öz ayələrini möhkəmlədər. Allah biləndir, müdricdir. Belə edər ki, şeytanın gizli təlqiyini qəlbində xəstəlik olanlar və qalbi sərt olan insanlar üçün bir sınaq vasitəsinə çevrilsin. Həqiqətən zalımlar uzaq bir ayrılıq içindədirlər. Ey iman gətirənlər, Şeytanın izi ilə getməyin. Kim şeytanın izi ilə getsə, bilsin ki, o şeytan iyrənc və yaramaz işlər görməyi əmr edir. Əgər Allahın sizə lütfü və mərhəməti olmasaydı, sizdən heç gəz heç vaxt təmizə çıxmazdı. Lakin Allah istədiyini təmizə çıxardır. Allah eşidəndir biləndir Ey iman gətirənlər şeytanın izi ilə getməyin Kim şeytanın izi ilə getsə bilsin ki o şeytan iyrənc və yaramaz işlər görməyi əmr edir Əgər Allahın sizə lütfü və mərhəməti olmasaydı sizdən heç kəs heç vaxt təmizə çıxmazdı Lakin Allah istədiyini təmizə çıxardır. Allah eşidəndir, biləndir. Çünki zikr mənə çatdıqdan sonra o məni ondan uzaqlaşdırdı. Həqiqətən şeytan insanı təmha qoyub qaçandır. İblisin bütün əskərləri də ha belə. Mən onun və tayfasının Allahı qoyub Günəşə səcdə etdiklərinin şahidi oldu. Şeytan onların əməllərini özlərinə gözəl göstərmiş və onları haqq yoldan çıxartdığına görə haqqın yolunu tapa bilmirlər. O şəhərə əhaləsi xəbərsiz ikən daxil oldu və orada bir-birilə vuruşan iki kişi gördü. Biri onun tərəfdarlarından, o biri isə düşmənlərindən idi. Tərəfdarlarından olan kəs onu düşməninə qarşı köməyə çağırdı. Musa onu vurub öldürdü və bu şeytan əməlindəndir. Həqiqətən o, haqq yoldan azdıran açıq-aydın bir düşməndir dedi. Adı da Samudu da məhv etdik. Bu onların məskənlərindən sizə bəllidir. Şeytan onlara etdikləri əməlləri gözəl göstərib, onları haqq yoldan çıxartdı. Halbuki onlar gözü açıq adamlar idilər. Onlara Allahın nazil etdiyinə itaat edin deyildikdə, onlar "Yox, biz əcdadımızın getdiyi yolu tutub gedəcəyik" deyərlər. Əgər şeytan Onları cəhənnəm odunun əzabına doğru sürükləyirsə, necə olsun? İblisin onlar barəsindəki ehtimalı doğru çıxdı. Bir dəstə mömündən başqa qalanları onun toruna düşdülər. Halbuki o bu insanlar üzərində ixtiyar sahibi değildi. Biz ancaq axirətə inananla ona şək gətirən kimsələri ayırd etmək üçün şeytana belə bir fürsət verdik. Sənin Rəbbin hər şeyi mühafizə edəndir. Şübhəsiz ki, şeytan sizin düşməninizdir. Siz də onu düşmən sayın. O öz tərəfdarlarını od sakini olmağa çağırır. Ey adam övladları, məğer mən sizə buyurmadım mı ki, şeytana ibadət etməyin. O sizin açıq-aydın düşməninizdir. Onun meyvəsi şeytanların başları kimidir. Qulumuz Əyyubu da yada sal. Bir zaman o öz Rəbbinə yalvarıb demişdi: Şeytan mənə bəla və əzab toxundurmuşdur. Yalnız İblisdən başqa. O, təkəbbür göstərdi və kəfirlərdən oldu. Allah dedi: "Ey İblis, sənə mənim iki əlimlə yaratdığıma səcdə etməyə mane olan nə idi? Təkəbbür göstərdin, yoxsa özünü yüksək tutdun?" İblis dedi: "Mən ondan daha xeyirliyəm. Çünki sən məni oddan Onu isə palçıqdan yaratdın. Allah dedi: Çıx ordan. Sən artıq rəhmətimdən qovulmusan. Haqq-qəsab gününə qədər lənətim sənin üzərində olacaqdır. İblis dedi: Ey Rəbbim, onlar dirildiləcəkləri günə qədər mənə mühllət ver. Allah dedi: Sən mühllət verilənlərdənsən vaxtı məlum olan günə qədər İblis dedi: "Sənin qüdrətinə and olsun ki, onların hamısını yoldan çıxaracağam. Təkcə sənin seçilmiş, ixtlaslı qullarından başqa." Allah dedi: "Budur haqq. Mən yalnız haqqı deyirəm. Mən cəhənnəmi səninlə və sənə tabe olanların hamısıyla dolduracağam. Əgər sənə şeytandan bir vəsvəsə gəlsə, Allah'a sığın. Çünki o eşidəndir, biləndir. Şeytan sizi doğru yoldan döndərməsin. Şübhəsiz ki, o sizin açıq-aydın düşməninizdir. Hidayət yolunu tanıdıqdan sonra Haqdan dönüb geriyə üz tutanlara şeytan günah işləri gözəl göstərdi və onlara uzun ömür vəd etdi. Gizli söhbətlər iman gətirənləri kədərləndirməyə çalışan şeytanlandır. Amma Allahın izni olmadıqca o onlara heç bir zərər yetirə bilməz. Qoy möminlər Allah'a təvəkkül etsinlər. Şeytan onları üstələmiş və Allahı zikr etməyi onlara unudturmuşdur. Onlar şeytanın firqəsindəndilər. Şübhə yoxdur ki, şeytanın firqəsindəkilər ziyanə uğrayanlardır. Münafıqlar şeytana bənzəyirlər. Şeytan insana kafir ol deyir. İnsan kafir olan kimi mən səndən uzaqam. Mən aləmlərin Rəbbi olan Allahdan qorxuram deyir.